Dostlar, biz deməli paralel olarak Facebook'ta da tez-tez sorular keçiririk. O soruların nəticələrini icazə verirsən tanış edeyim. Deməli, aylık gəliriniz ailərinizi təmin edir mi? 2% bəli, 98% xeyir. İkinci bir sual. İlham Əliyevin 7 il daha prezident olmasını istəyirsiniz mi? Bəli, 0, xeyir 100%. Bu milletin, kardeşler, mövqeyi ortadadır. Başka bir sual. Kime səs verəcəksiniz? İlham Əliyev 0, namizə Səfərov 100%. Bizim bu dəqiqə Facebook'da keçirdiyimiz sorğular damısı. Bu sorğular göstərir ki, İlham Əliyev başa düşür ki, nə baş verir ölkədə. Ona görə Mərkəzi Seçki Komissiyasının qapısını, bayaq dediyim kimi, Xeybər qapısını bağlayıb, gizlərim onun arxasında. Və bizim efirdə apardığımız sorğu. Onu da bir təqdim edək. Azərbaycan deməli, aylıq gəliriniz, aylıq xərclərinizi çatır mı? Burada 8%, 92% yox. Səsəmədə iştirak edib 3600 nəfər canlı efirdə səmətənlər. Bizdə 5279-5270 nəfər hal-hazırda izləyici və tək YouTube'da. Onun 3700-ü, 3600-ü iştirak edib bu səs vermədə. Bu millət yoxsulluq həddindən aşağıda yatır, denənsi vəziyyətindədir. Nəyə görə İləmə Əliyev səs verməlidir ki? İləmə Əliyev gözəl bilir bunu. İləmə Əliyev xalqın ona münasibətini gözəl bilir deyə Məzahə Pənov kimi adamdan istifadə edir və bu yerdə de icazə verin bizim məşhur şairimiz, böyük ziyalımız Fəzail Böyükkişinin məşhur bir müraciəti var, əzəmətənlər. Gəlin bir yeri izləyək. Seçicilər, növbədən kənar prezident seçkiləri ərəfəsində bir şair kimi, bir fikir adamı, bir publisist kimi, bir həkim kimi sizlərə öz ürək sözlərimi demək istəyirəm. Məlumdur ki, bu seçkidə demək olar ki, iqtidar tərəfindən təyin olunmuş və həmişə belə rollarda mahir olan bir böyük bölüm başta prezident olmaqla, prezident bir quldurbaşı və yaxud onun tulaları və bir də ki, ey millətim, ey xalqım, ey əhalim, ey Azərbaycan vətəndaşları, sənin tərəfini saxlayan, ömür boyu hər şeyi hüquq elminə əsaslanan, haqq ədalətlə görən, daim öz saflığını hər şeydən üstün tutan namizət Səfərli demək üz-üzə gəlib. Bir tərəfdə nə qədər deyirsən pul var, öbür tərəfdə isə saflıq var. Bir tərəf səni, məni bu günə salan, ikinci tərəf isə demək olar ki, daim öz həyatı mübarizəsi ilə, öz elmi ilə həmişə haqqın, ədalətin tərəfində duran bir Azərbaycan oğludur. Mən Namizəd bəy haqqında düşünəndə bir şeirimi xatırlayıram. Deyirəm, saflıq oldu ilk diləyim. Bu dünyaya gələndə də arxayın ol, ay ürəyim, saf ölərəm öləndə də. Çox sevdiyim bir sözüm var, körpə kimi, çox sevdiyim bir sözüm var, körpələrə qıfda apar. Qocalar da köyünü axşar, körpə kimi güləndə də. Və mənim namizət qardaşım belə bir insandır. İndi, yəni hər tərəfdən, bir tərəfdən özünü iqtidarın müxalifətə adlandıran, təxminən 30 ildən çox müxalifətdə olan qüvvələr durur. Hamısı ədəb, ərşan, mədəniyyət güya nümayiş etdirərək, öz müxalifət adının qaydına, qeydına qalaraq, onun güya ləkələnməyinə dözməyən məlum həzrətlərdir. Mən demirəm, onlar da vaxtıkən düşünüblər, müəyyən işlər görüblər və bu təşkilatların da içində vətən üçün, millət üçün ürəkdən yanan insanlar var. Amma bu təşkilatda artıq müxalifət adlanmağa layiq deyirlər. Müxalifət müxalifət olar da, yəni həmişə iqtidarın əgər əlçiyini üzə vurar, üzə çıxardar və onu ayaq saxlayar, ayaq üstə çəlləyər ki, millətin tərəfini dövlətçiliyi qoru. Amma bunlar belə deyil, nə hesaba yaşayırlar? Məlumdur ki, xarici qrantın verdiyinlə də elə yaşamaq olmaz. Hər yerdə yaşayırlar da, güdaranları da xoşdur. Partiyalarda yaşayır, hələ belə seçkilər qabağı partiyalarını güya bir qısma boğmaya çalıb, müxalifət şərəfində qoruyurlar. İndi mənim sizə deyəcəyim nədir? Siz hamınız
Varınırla. Bak, mən səhhətimin ən ağır vaxtında bu yayda impakt olmuşam. 3 dəfə də insult keçirmişam. Əlbəttə, millətin dərdini çəkən insanlar, əzizim, əgər insandılarsa, onda ürək də olmalıdır, onda beyin də olmalıdır. Mən, əzizim, əziz qardaşım Namizəd bəy, bayaqları Azərfreduma verdiyi müsahibəsində gözəl bir söz dedi ki, dedi, millətin mən dediyim səviyyədə məni tutmur. Elə bir günən ki, böyük öncülümüz Azərbaycan dövlətinin qurucusu olan Məhəmməd Əmin Rəsulzadə deyibdi ki, ölmək istəməyən millətləri diri-diri torpağa kömək olmaz. Bəlkə siz ölürsünüz mənim millətim, mən səndən ötürü havayı yanım, sənin uğrunda mən hələ sənə inanımı itirməmişəm. Sən mənim aləmimdə çox ali millətsən. Sən dünyaya Məhəmməd Fatihlər verən millətsən, sən dünyaya Nəsrəddin Tusilər verən millətsən, sən dünyaya Nizami Gəncəvlər, Füzulilər, Nəsimlər verən millətsən. Haradadır və sən bunlardan gördün, götürdün, sənin şəhriyarından, sənin sabirindən dünyanın bu mənəviyyət eroziyası, distrafiyası, degradasiyası gedən vaxtda nə var və indi nəyə durub mat-mat baxırsan? Ta, məndən bəzi qohumlarım hələ deyirlər ki, yenə öldüyün yerdə ölmürsən, durub gedirsən, belə yenə danışırsan haqqı, qoy mən ölüm. Amma siz də əzizlərim, ay mənim millətim, ay mənim qohumum, ay mənim evlatlarım, elə bilirsiniz ki, bu iqtidar sizə indiyyətən köpük qusturur. Əgər siz ona qan qusturmasanız, o sizə qan da qusturacaq. Onun bacardığı eşkəyin mədəniyyəti nədir? Ağnamaq, andırmaq. Eşkək nə vaxt ağnayır, andırır? Özünüz bilirsiniz, iki şeydə, bir ehtirası coşa gələndə, bir də qarını ajanda. Bəhs deyin, qarınız səviyyəsindən elin, mənəviyyətinizi qoruyun. Mən deyirəm, mənəm varlı adamam, mənəm varlı adamam. Və anama yazdığım bir şeydə də hal-hazırdakı şəraitim belədir. Sözdən nəticə çıxardım. Sizin telinizə sığal çəkmək üçün demirəm. Deyirəm, dörd divarı çat dar daxması var. Missiya dəftərindən şor loxması var. Qudurğan görəndə darıxması var. Şairə heç səyan olmur dünyada. Şairə heç həyat olmur dünyada. Varlığı xoş ümid təsəllidirsə, bir anı zamanın yüzilidirsə, Nizami, Nəsimi, Füzulidirsə, şairə heç səyan olmur dünyada. Şairə heç həyat olmur dünyada. Qəlbi dan yerinin şeyi olsa da, könlü dağ döşünün mehi olsa da, dünyada əbədi sözü qalsa da, şairi heç sayan olmur dünyada, şairi heç həyan olmur dünyada, şairin topu yox, topxanası yox, almaz qızıl dolu bir binası yox, çoxdan cənnətdədir nur anası yox, şairi heç sayan olmur dünyada, şairi heç həyan olmur dünyada, ədəblardan şair qəlbi inliyir, şairini qadir Allah dinləyir, İxtiyar sahibi dollar çinləyir. Şairi heç sayan olmur dünyada. Şairi heç sayan olmur dünyada. Bugün iqtidar sahibi İlham Əliyev, Heydər oğlu. Ümumiyyətlə, onun konstitusiyası da yerindən dibinə tən səhvdir, yalandır. O konstitusiyanı dəyişmək lazımdır. Heydər Əliyevin hüquqdan bildiyi nə var ki, onu hələ bir Heydər Əliyevin başçılığı ilə yazılan konstitusiya. Orada hanı mənim dilim, hanı mənim millətim, hanı mənim elim? Bu Türk dövlətidir, Türk dilidir. Harada görülür ki, Braziliya dili ya Amerika dili. Belə şey var, yerlə dil adı var. Niyə görə bu millət su buna tanır? Hanı bu millətin ziyalısı? Mənlə gedir bir profesor, görürüm elə əsr rəngi dün mağaqarı riyaziyyətçidir. Oraya getmişəm, onu verir ki, riyaziyyətçi dostumla görüşür, söhbət eləməyə. Bir cək gedək səni ora aparım, bilirsən məni sıxırlar. Məni sıxırlar ki, bax ha, yaşın 70 olur, səni qovarıq, 1000 martın əlindən çıxar, boğazına qurt düşər, hər yerdə bizi təbliğ elə. Belə alçaqların qurduğu dövlət, insan mənəviyyətindən oğruyan, ziyalını ən ziyalı, ən rəzil, ən pis görkəmə salan millət, nə millətdir? Bir gün gəlirlər mənim yoldaşımdan məktəb direktorları, bizim məktəb zülüm zindan içindədir, təhsil var, elm var, bizim hamısını ilhamın quldurları doldurum, müəllimləri ən mənəviyyətsiz, ən rəzil pis görkəmə salıb, gəlib pasportları yığır oradan ilhama, ilhamın tuvalarına səs verirlər ki, hə, sənin 50 minin, 100 minin dayandıraq, amma niyə mənim dostum Namizəd bəy vicdan əzabı çəkə-çəkə deyir ki, axı mən bunu başa çatdıra bilmirəm. Bu biri qəflətən də prezident seçkisi çəkirlər. Konstitusiyada hansı maddiyəsəsən de görüm prezident seçkisi çəkirlər. Ənəvvə sənin konstitusiyanın yerindədir. Get konstitusiyanı düzəlt, maddələrindən referenduma çıxar, hüquqi dildə lazım gələndə danışarıq. Göstərərik ki, hüquq elmi nədir? Hüquq elmi quldurluq elmidir. Sizə qədim hüquqdan da dərs deyərəm, Roma hüququndan da deyərəm, laq Monqolistan Çin hüququndan da deyərəm. Amma sizin içinizdəki o məhkəmələri xalqdan ayıran, rəzil görkəmə salan, getdikcə elmdən, ədəbdən tamam uzaqlaşdıran məhkəmə məhkəmə olar da. Roosevelt hakimiyyətə gəldi. Amerikanın ən böhranlı dövründə Amerika infiliyasiyalara, hansı ki monopoliyalar quldurlar, quldur baronlar onda da gəldi dünyaya. Amma ki,
Bunlar çıxış eləyənmədi. Axır müəyyən böhrandan çıxartdı, ondan sonra məhkəmələri öz tərəfinə çəkib, məhkəmələri sıradan çıxartmaqla ABŞ demokratiyasına, ABŞ demək olar ki, seçkili prezident seçkisinə qadağalar qoymaq istədi. Ömrü bizim Səyvənd Məyvənd kimi prezident sevdasında tutuldu. Birinci prezident bir il iki il olar. Su bulanan kimi, çirk, ifrazat verən kimi, lillənən kimi, kimə lazımdır elə prezident? Günahlar içində. İlham nəyə görə prezidentliyi də qalır? Özü də nifrət edir özündə tutduq əməllərdən. Ona görə ki, tutduq o qədər dəhşətli cinayətlər var ki, bilir ki, haça pat salarlar buna. İlham əlbəttə tribunala qalxacaq. Allah buna mümkün verməz. Bu qədər elə bilmən ki, hə, Qarabağ getdi, filan getdi, bu qaytardı, dədəsi altısını bıraxdı. İndi bunu abadlaşdırmaq üçün gərək pilləri şəkildə İlham Heydəri, Heydər İlhama əvəz eləyə, illər əsrlər keçə, Azərbaycan xalqı da ən iriyənc, ən görkəmsiz, ən mənəviyyətsiz hala düşər. Mənim əziz millətim, mən heç kimlə görürsünüz, cəsarətlə bu ən ağır xəstə halımda bura gələnətən mən Angiofilus adının ayağımı yerə basa bilmirəm. Dərman vurdurub 72 manata gəlmişəm. Qeydətiniz olsun, diri olun. Mən çarəm, millətin ruhuyam. Ruhunuz yoxsa ölü cəmdəşdirmirsiniz. Türk xalqından böyük oğlu Çingiz xan deyib ki, şair millətin ruhudur. Millət ruhdan düşəndə altındakı at da çapır. Ölümsünüz axaraq basıraq və bilək ki, daha bu millət yoxdur, onun dövləti də yoxdur, onun dili də yoxdur, mənəviyyəti də yoxdur. Əgər özünsənsə, dirisənsə, özünə gəl. Özünə gəl. Al uşaqlar, Məhəmməd Əmin barisi olan rəis bəyi də ələ alıb, ona güya ki, bir ev verib nə eləmək istəyirlər? Bu ləkəni Allah da götürməz. Bütün Azərbaycanı dağıtar iki yerə ayrar, İngiliz sorusu ayırdığı kimi sonra da uda. Deyər ki, get, sən yaşamağa layiq millət deyirsən. İndi özün düşün, özün götür bu elə, özün nəticəyə gəl. Çox gözəl, ağıllı, uzaq görən millətsən. Əgər sözün söz verəcəksə, mən deyirəm, söz verdim yerinə yetirəm gərək, yük aldım çiynimə götürəm gərək. Azadlığı istəmirlər, azadlığı qazanırlar. Böyükçinin bu harayı əslən vətənlər xalq üsyasının xəbərdarlıqları da onu biləsiniz. Xalq üsyanının xəbərdarlığıdır. Qananlar qansın, qanmayanlar da qananlar qandıracaqlar. Artıq millətin ziyalısı öz sözün dedi. Məhz ziyalı belə olmalıdır. Mikrofonları açın, buyurun söz sizdə.